Kofta bak, burada bak, görün ne kadar kofta satmışıq bayramda endirimle. Bir o kadar da koftamız var, askılatlarımızı boşaltdıq zala. Bak, neyimiz var zaldadır, gözeller. Bak, kofta istesiz, italyanski qəşəng koftalarım var. Turetski, bak, handa bir koftalarımız var burada. Nermiş, gel elə zalları da göstereyim hanımlara. Gedek size yuxarını göstereyim. Sonra qayıdıb burada ne var tek tek gəzdirəcəm sizi. Hamısı da endirimləndi. Elə bayramı da endirimdəydik. Üst giyimi bana ne kaldı? O kaldı. Jaketler ne kaldı? Bu kaldı. Uca təzə mallar alırıq. Bura yufkalı kostümlardı. İndi bir dana sürpriz edeyim sizin için yuxarı. Bir dana gəzdirim sizi. Baxın görün ki. Ceyran eler. Bir yuxarıya gəlini. Mamalar, oğul anaları, kız anaları. Bax gəlin ikinci mərtəbəmizə çıxın. Gələndə özü də ailəvi gəlin, bəylərimiz var burada otursun. Bax burada. Özümüz də bax gəzin buranı. İndi bir dənə sizə dinlər. Hə, yo, rahat baxın siz. Xanımlar, bax bura ikinci mərtəbəmizdir bizim. Bax möhtəşəm, ha, möhtəşəm libaslar eləmişik burada. Yəni özüm zövq aldım. Yəni özüm udavoşsuva aldım. Bizim bu ikinci mərtəbəmizi saray adlandırdıq. Bax bu saraydan. Görün ki bura nə olub. Görün ki burada nələr var. Bax belə gözəlliklərlə doluyuq. Bax belə 50-56 58-68 bax, dolu dolu mamalar üçün böyük bədən toy paltarları. Bax bütün divar böyük uzunlar idi. Bax orta sıra. Bax bunlar hamısı çox yaxşı paltarlardı. Bax belə. Aa, ne yaxşı, xanım yazır ki, kızımı göndermiştim, sizden 4 giyim beğenmiştim, aldıq. Can sağlığıyla güzel xanım. Bak, indi ikinci mertəbəni belə çekirəm, indi görüm kismet olsa, dənə-dənə göstərərəm size. İndi hələ içeri baxın, gözeller. Bak, burada bir VIP zalı oldu. Bəh, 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 bir dənə bura baxın. Allah bütün analara, bütün ailələrə kismet eləsin. Xeyir iş, toy nişan, həyatda nə var ki? Yaşayırıq, ne için övladlarımızın xeyrini görməyə hamımız. Elə bax, hamıya övlad xeyri işi görmək nəsib olsun. Ən əsası da xoşbəxt olsunlar. Bax, analar, oğul toyuna, qız toyuna, bax. Bundan artıq bir, inanmıram ki, həyatda bir gün olsun. Bax, hamımıza qismət olsun. Bir yaxşı yerə qız verəsiz, bir yaxşı yerdən qız alasız. Bir ömürdə baxıb. Xoşbəxtliyinlə sevinəsiz. Və bizim analarımız kimi. Necə ki bizə baxıb sevinirlər. Bax hamımıza onu arzu edirəm. Bax gözəllər. Bax burada da nənələr üçün nəvət oyuna. Gəlin görün ki nələr var, nələr. Bax bu da bax nənə analarım üçün, mənim Hacı xanımlarım üçün. Bax burada nələr var. Hə, muzeydir, yazırsınız, düz yazırsınız valla. Bura muzey olub. Baxın. Bura İlahə xanımın sarayıdır. O ikinci mərtəbədə işləyir. Mən aşağıda. Bax bu gözəlliklər, bura İlahə sarayından çəkirəm sizin üçün ekskluziv paltarlar. Hamısını özü seçib dənə-dənə, öz zövqü ilə. Nə bilim, bir paltar üçün bəlkə bir 3 gün üstündə işləyib bir paltarın ki, bu rəngi, o rəngi, bu qaşla, o qaşla. Bax, hasilə belə gözəlliklər çıxıb, ay əzizlər. Bax, belə Allah bütün evlərə qismət eləsin. Toy nişan, yaxşı belə deyərdim, xoş gün, firavan həyat. Bax, kismet olsun hamımıza. Özel güzel günler. Ki üzü yaparırsınız, geldiniz bunu aldınız, giydiniz. Şirin çaya gedmişsiniz, geldiniz bunu aldınız, giydiniz. Kız toyudu, xınadı, nişandı, bax bunu aldınız, giyindiniz. Nə bilim, sonra bax, kız gördüyə gedirsiniz, bax bunu alın, giyin. Oğul toyuna bir cür, kız toyuna bir cür. Bax, buradan çox qəşəng paltarlar, inanıram, əminəm ki seçəcəksiniz. Bax, yaşlı nəsil üçün bilirsiniz ki podiumun olmazsa olmaz bir liniyası var. O da ki bizim üzü nurlu ağbirçək analarımız üçün olan liniyamız. Bax, o başdaydı. Bax, bu ortadadır hamısı. Burada da cavan gəlinlər üçün bax modunu platyalar yer alıb. 42-50-56-60-80 ölçü aralığında beləliklə. Bax, bu saraydan ikinci mərtəbədən böyük bir alandan. Bax, belə bir böyük bir ərazi ilə, bax belə geniş rahatçılıqla gəlin bax oturun bax o divanda otursun ailə, giyinin çıxın bax bu geniş güzgünün qabağına. Bax belə qəşəng
bütün bu libasları modellerimiz giyinib paylaşacağım. Bəzilərini paylaşmışıq, bəzilərini paylaşmamış. Bax burada oturun, rahat bax belə buradan zövq alın. Bax bu alışverişi bizdən. Bax belə bir paltarın 5 rəngi yox e. Bir paltarın 1, 2, 3, 4, 5 rəngi. Bir paltarın 1, 2, 3, 4, 5 rəngi. Görürsünüz bax eyni paltarın rəngləri. Bir paltarın 1, 2, 3, 4, 5 rəngi. Bax görürsünüz. 3 rəngi. Bir paltarın 4 rəngi. Yəni bax seçim belə olar da. Yəni yoxdur ikinci bir mağaza Bakı şəhərində ki bu qədər veçerni paltar olsun. Varsa siz deyin. Yəni ola bilər bir belə deyim də bir libasımızın qiymətinə bir karofka mal açıb çıxardılar. Ucuzlu mallar Türkiyədə endirmə düşüb lazım olmayan heç kimə. Bir seriya malımızın qiymətinə bir karofka mal açıb tökürlər. Yəni heç birini də albasmarıq mağazamızdan. Zövqlü geyimlərdən söhbət gedir. Hansı ki gördüyünüz kimi bax belə çox qəşəng plasiyalardan söhbət gedir ki, ikinci bir mağaza yoxdur. Həqiqətdir ki bu gözəlliklərlə dolu olsun. Nana xanım, başa düşmədim yazınızı. Nəsə lazımsa ətraflı yazın. Belə deməli, var mı ikinci bir mağaza yazın. Bax bu gözəlliklərlə dolu. Mən bildiyim qədər yoxdur. Yəni bu qədər seçimdən söhbət gedir. Özümüzü tərifləmək üçün demirəm, həqiqətdir. Yəni bu qədər zövqlü, dəbli, ziyafət libasları ikinci bir mağaza yoxdur. Bax belə, gəlin buradan, inanıram ki, istəyinizə, zövqünüzə uyğun, mütləq bir libas tapacaqsınız. Mən heç vaxt xoşlamıram mənəm deməyi, heç vaxt da demirəm. Sadəcə həqiqət olanı deyirəm ki, özüm də bilirsiniz ki, hər yanı, bütün dünyanı gəzirik, Türkiyəsini, Bakının dükanlarını qoyum qırağa, heç Türkiyədə həqiqətən də bütün firmaları bir yerə toplamışıq. Türkiyənin özündə yoxdur ki, ikinci bir mağaza ki, bu qədər veçerni paltarla olsun. Əzizlər, bugünlük bu qədər mi deyək, yoxsa nərmiş davam mı edək? Bir-iki dən paltar çıxart baxsınlar da xanımlar. Bax, 50-dən 60-a qədər nərmiş paltarlar çıxartsın, siz də baxın gözəllər. Nərmiş paltarlar çıxartsın, bir-iki ədəd. Baxaq, görək ki, nələr açırıq. Həh, nərmiş, açıq açmayaq. Hə. Bax, gözəllər. Gəlin, mən sizə qiymətlərlə tanış edim. Nərmiş, gəl səni yormayım, sən yorğunsan. Gəl səni tut, mən göstərim. Biraz qiymət də deyim. Elə bilərlər ki, qiymətlər çox olmuş kimi görünər. Bax, gəl bir-iki dənə sizə paltarlar göstərim, əzizlər. Deməli, bax, nə göstərim sizə? Bax, zakazlar gəlib, ceyran elər. 100 manata, bir yüzlüklə durun, gəlin. İnşallah, bax, bir yüzlüklə. 42-dən 50-yəcəm, bax, ölçülərlə. Göy rəngi. Sonra, bax, qara rəngi, gözəllər, bax. 42-dən 50-yəcəm, bax, qara rəngi. Ölçülərlə, görsünüz, bax, ölçülərlə. 100 manata, ceyranlar. Bax, bu. 100 manata, gözəllər, bax, 42-dən 50-yəcəm. Nə qədər adamımız var? 310 nəfər. Ay, maşallah. Sonra, ən sevilən paltarımızdır, xanımlar. Bax, ən sevilən platyamız. Bunu da sizin üçün 100 manat edir qardaşınız da, məndən nə istəyirsiniz? Bir gün toya, işə, qonaqlığa, məclisə, hər yana giyinin. Bax, qarası, karışnıvısı ceyranlar, bax, görün nə qəşən idilər bunlar. Qarası da karışnıvısı da, 100 manata. Sonra sizə bir dənə də paltar verəcəm mamalarım üçün. Bax, 180 manatlıq paltarı 100 manata. Bax, belə qəşən platyalar verəcəm sizə 100 manata. Ölçülər də böyük ölçülərdir ya, gözəllər. 52-dən 62-yəcəm, bax belə, qəşkən paltardır. 52-dən 62-yəcəm, nərmin neçəyə? 100 manat. 100 manat. Yadında saxla ki, direktdə səndən soruşurlar. Sonra, bax bir dənə qaldı, bax belə bir qəşkən platya. Qarası göyü bitib, bir dənə bu rəngi qalıb, 150 manata verəcəm sizə. Bunları göstərməyin, göstərməyin. Axşamız fəyəçin, axşam. Gəl ortağını göstərim, o yandan gəl. Ceyranələr, ay ceyranələr, bax, 80 manata paltar verəcəm sizə, bax, belə paltar, endirmə qoyuram bunları. Siz baxalım ala gəlmişsiniz, sizə endirmə gəlməlisiniz. 80 manata, sonra bax, sadə düz qəşən paltar, gözəllər.
Nə bax, qolu bax belə. Düzdəyirsiz. Bax, 54, 56, 58, 60, böyük bədən, qara düz paltar. Işıq, niyə belə olur? 100 manata, 100 manata. Bax, indi karobkadan çıxdı ya bunun qarası. Bu da onun göyüdür, gözəllər. 150 manata, bax, qarası da elə 150 olacaq, göyü də. Bax, belə bir yaxşı paltar. Xeyr, çimləs xanım, hələ soruşmamışam. Bax, sonra sizə bir dənə handa bir paltar göstərim ki, 215 manatdan 150 manata bir dənə qalıb, Dalida. Sonra ceyranələr. Baxın diqqətlə, bax, 75 manata belə paltar yoxdur ya, yer üzündə. Saralır, eyni. Heç nə, sən çək, qəşən çək, normal nə gedir. Sonra bax, gözəllər, 75 manata paltar deyirəm ha sizə, bax, canlıda deyirəm, gəlin, sonra deyin ki, bax, dedim, vermədim. Bax, gəlin, 75 manata giyin, bax, belə qəşən placa, sonra bax, 75 manata, bax, handa bir paltar verəcəm ha sizə, handa bir plaza, 75 manata. Görürsünüz, sonra bax, bunlar da sürprizim demişdim, ey, bayaq sürpriz ha, yazırdınız ki, sürprizin nədir ya? Canlı sürprizim yaxan. Odur ki, 75 manata, bax, bunun, bax, bu qaşlarının, valanının pulu eləmir, parçasının tikilişinin pulu eləmir, gözəllər, bax, 75 manata. Sonra 50-dən 60-a can, bax ceyranələr, 50-dən 60-a can, 100 deyə handa bir paltar, handa bir. Nərmin, çox yaxşı qızsan, Əli bəyin qədrin bilin, çox sağ olun, varım. Gözəllər, çox sağ olun. Əli bəyin qədrin bilirik. 100 manata, bax, bax 100 manata, valla bilirik. Biz indi bilmişik ki, kiminlə işləmək lazımdır, düzgün, dürüst, həqiqətən də biz indi bilirik ki, şükür, şükür. Kollektiv də bilir haradadır. Biz də bilirik ki, kimi nə işləyirik. Çörəyə ver, çörəyçiyə 5 də artıq üstündə. Gözəllər, bax, 100 manata endirdik. 100 manata nəmiş? Yox. Bu paltarı sizin üçün, hə? Bax, bunu sizin üçün 100 manata eləyirəm də, gözəllər. 170 manat deyə 100 doldur bu paltar. Bax, gözəllər. 150 manatdan, bax, 100 manata... Bax, belə bir qəşşəng plasiya, bax, 100 manata gözəllər. Bax, bu da 100 manat. Nədir, nərmiş, nə oxuyursan gözünü? Heç nə. Yol çəkdir, oxu mənim də bilim. Allah sizi qorusun, podium ailəsi. Çox sağ olun, var olun. Gözəllər. İndirimlər davam edir, bəli, indirimlər davam edir. Bəzi modellərə indirimlərimiz var. İndirimlər deyirəm, bax. Lüks, ekskluziv paltarlara indirimlər deyirəm. Bax, belə gözəllər. Bax, bu da bax. Sizin üçün oldu, neçəyə oldu bilirsiniz? 90 manata bax, böyle bir qəşəng anda bir paltar. Sürprizim buydu, endirimlər. Daha sonra ən sevilən paltarımız gözəllər. Bax, gəlib, sürprizim budur ki, 100 manata verirəm, 100 manata. Heç bir mağaza bizi ilə nə bəhsə girə bilər, nə prinsipə. Bu ucum möhrünü vurub, damğasını vurub, sözünü deyib, oturub. İlklərə, birincilərə, indi yox ha, 20 il qabaq. Ona görə bizim bir sözümüz var, biz sözümüzü deyib çəkilmişik. 100 manata, neçəyə dedim? 100 manat. 100 manat, gözəllər var. Dalidan handa bir paltarıdır 100 manata. Məndən ucuz verə bilməzsən, heç bir mağaza. Nə qədər aşağı verəcəksiniz, o qədər də sizdən aşağı verəcək. Qazanan yenə də mənim müştərilərim olacaq. Bəli, bax belə. Gözəllər, bax, buna baxın, ceyranələr. 100 manata, bax, qalstuk paltar, 100 deyə, handa bir paltar. Sonra, bax, ceyranələr, bax, sizin üçün, bax, 100 deyə, handa bir paltar. Gör nə qəşən plasiyadır, malacı hoşunun modunu, 100 manata. Sonra, bax, bu paltarımız 212 manatdır, bax, bunlar 120 manata. Bax, bir-bir qalıb, 120 manata. Hərbiçi qızdan gözəl insana və kollektivinə ateşli salamlar. Salam olsun. Bizdən də sizə salamlar, gözəllər. Bax, 120 manata bunu da verirəm, bax, bir dənə qalıb. 120 manata. Moskvadan sizə salamlar, çox sağ olun. Salamlayırıq biz də əzizləri. Qiymətlər də çox münasib, çox sağ olun. Bax, gör nələr var bizdə, gözəllər. 120 manata, 120 manata. Eşidin agah olun. Məştəqəyə salamlar olsun. Bax, paftor zakazlar gəlib. Bax, 150 manat edirəm bunu da, indirirəm, paltar zakazlar. Bax, bu paltar özdə ölçülər gəldi ya, 50-dən 56-ya, kim istəmişdi, kim gözləmişdi, gəlsin. Ceyranələr, bax, bu paltarı da sizə verəcək 120 manata, bax, 120 manata. Nərmiş indirir də bunları, özü bilir, nöş indirir.
Bayağı kız gelmişti bunun için ama aldı o bir paltarı gitti. Mamasıyla. Bak gözeller. Paltara bakın ne. En yakışı paltarımızdı. 100 diye. Direkte çok soruşturdu. Bak 100 manata size bak handa bir paltar vereceğim ha. Handa bir 100 manata. Ceyraneler, ceyraneler. Böyle köneler var. 75 manat. Bak bir tane 75 manat. Ceyraneler 75 manat. Bak bir tane. Canlını giydireceğim. Şey vereceğim. 75 ben. Manat. Bak ceyraneler 75 manat bir tane. Sonra bak bir tane kalıp 75 manat. Ay gözeller 75 manat. Bak sürprizim buydu. Ki indirim. Kıymetler bir tane de sürprizim var neymiş bak. Buranı çek Orhan'ı. Bir tane de size sürpriz.